Çinin kosmos sənayesində yeni mərhələnin başlanğıcı hesab olunan raket buraxılışı yerli vaxtla günorta saat 12:06-da baş tutub. Long March 11 daşıyıcı raketi dənizdəki mobil məntəqədən buraxılıb. Raketin missiyası 6P2 yer səthindən 600 km yüksəklikdə orbitə qaldırmaqda. Bu, həm də dünyada son 5 ildə dənizdən ilk raket buraxılışıdır. Çin Kosmonavtika İlimləri və Texnologiyaları Korporasiyası mütəxəssislərinin hazırladıqları raketin uzunluğu 20,8, diametri isə 2 metrdə. 2015-ci ildən etibarən 6 Long March 11 raketinin buraxılışı həyata keçirilib. Həmin daşıcı raketlər ümumilikdə 25P2 orbitə çıxarıb. Qeyd edək ki, dənizdən orbitə ilk raket buraxılışı 1967-ci ilin aprelində Kenyanın sahil sularından həyata keçirilib. Amerika Birləşmiş Ştatlarının mütəxəssislərinin hazırladıqları həmin raket İtaliya məxsus mobil platformadan buraxılıb. Sonuncu belə raket buraxılışı isə 2014-cü ildə Sakit Okeandakı Odyssey platformasından baş tutub.